Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtında sizinlə mənəm Kamil Eldaroğlu. Yanvarın 31-də Tarif Şurasının növbəti iclası keçirilib və aidiyyatı qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Azərsu Açıq Səhmdar Cəmiyyətdə Tarif Şurasına qiymətlərin artırılması ilə bağlı müraciət edib və təbii ki, bu müraciətə də Tarif Şurası tərəfindən müsbət qərarlar verilib. Daha dəqiq desəm, suyun qiyməti artırılıb. Təfərrüatları müzakirələyəcəyik, amma əvvəlcədən xatırladım ki, sizdə bu mövzuda suallarınız varsa, bizim Facebook səhifəsi üzərindən öz suallarınızı bizə ünvanlaya bilərsiniz və mən sizin suallarınızı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbraliyə ünvanlayacağam. Anar müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük. Xoş gördük, hər vaxtınız xeyir olsun. Anar müəllim, ilk olaraq istərdim bu sualıma aydınlıq gətirək. Suyun qiymətinin dəyişdirilməsi, artırılması hansı zərurətdən yarandı və Azərsu Açıq Səhmdar Cəmiyyəti hansı zərurətdən Tarif Şurasına müraciət elədi? Kamil, deməli, bilirsiniz ki, son vaxtlar ölkəmizin hər bir bölgəsində, ən uzqar rayonlarda, qəsəbələrdə belə içməli su və tullanılan su layihələri icra olunur. Cənab Prezidentin bu sahəyə xüsusi diqqət və qayğısı nəticəsində artıq 53 şəhər və rayon mərkəzində işlərə başlanılıb. Bunların artıq 32-sində həm su, həm kanalizasiya xidmətləri, 13-sində isə içməli su şəbəkələrinin tikintisi tam yekunlaşıb, digərlərində isə işlər tam etdirilir. Eyni zamanda Abşeron yarımadasında, Abşeron rayonunda, Xırdalan şəhərində, Sumqayıt və Bakı şəhər ətraf qəsəbələrdə işlər görülübdür. Və bu görmüş işlərin nəticəsi olaraq bizim xidmət göstərdiyimiz abonentlərin də sayı kifayət qədər artıb. Mən müqayisə üçün deyə bilərəm ki, əgər 2011-ci ildə Azərsu Səhmdar Cəmiyyəti tərəfindən təxminən 1 milyondan biraz artıq abonentə xidmət göstərilirsə, artıq bu günlərə bu rəqəm 1 milyon 610 minə çatıb. Hərəsə 60%-ə yaxın bir artım var. Eyni zamanda sonuncu tarif artımı 2016-cı il may ayının 15-ində olub və həmin günlə, həmin tarixlə müqayisədə 2021-ci ilin yanvarın əvvəlinə görə bizim abonentlərimizin sayı 212 min artıbdır. Və bu artım hesabına təkcə şəbəkə artmır. Eyni zamanda bu dövrdə biz 17 tullantı, 8 içməli su təmizləyici qurğu istismara vermişik. Misal göstərim, mən sizə elə misal çəkim sizə Mingəçevir. Yəni yeni qurğu istismara olunana qədər Mingəçevirə əhaliyə su Mingəçevir belə deyim gölündən dərəsəsindən götürülüb, zərərsizləşdirilib verilirdi, amma indi orada tam müasir bir təmizləyici qurğu tikilibdi. Deməli, bu qurğu tikilibsə avtomatik orada bizim emal xərclərimiz, orada işə qəbul olunan işçilər, çalışan işçilərin sayı, onların əmək haqqısı, digər ödənişləri, elektrik enerjisi xərcləri, həmin o belə deyim qurğunun saxlanması xərcləri və bunların hamısı üst-üstə Azərsu Səhmdar Cəmiyyətinin belə deyim obyektlərində xərclərini xeyli artırıbdır. Və ötən müddətdə Azərsu Səhmdar Cəmiyyəti bu xərclərin bir qismini dövlət büdcəsindən ayrılan subsidiya hesabına ödəyirdi və Tarif Şurasının o məlumatında göstərilir ki, deməli bizim şəbəkə və avadanlıqların həyat idarəsinin genişlənməsi, abunəçilərin sayının çoxalması, eyni zamanda mal, material, maşin mexanizmi artıq sayı artıb, onların xərcinin çoxalması və dövlət büdcəsinin asılının aradan qaldırmasına bağlı Azərsu Səhmdar Cəmiyyəti su təchizatı və tullanılan suların artırılması xidmətlərini, tariflərinə yenidən baxılmasına bəli Tarif Şurasına müraciət edildi və Tarif Şurasının bugünkü iclasında qərara alındı və yalnız əhali istehlakçıları qrup üçün tariflər artırıldı. Yəni bu artım qeyri-əhaliyə və sudan xam mal kimi istifadə edilənlərə şamil olunmur. Aha, qeyri-əhaliyə şamil olunmayacaq, amma əhaliyə şamil olunur və suda tariflərin dəyişməsi 2016-cı ildə idi axırıncı dəfə. Bəli. Səhv eləmirəmsə. 2016-cı il mayın 15-ində. Bəli. O vaxt bir kuba görə səhv eləmirəmsə 35 qəpik ödənilirdi. İndi nə qədər olacaq, nə qədər artım var? Deməli o vaxt burada iki bölgə var, yəni iki istiqam. Biri Abşeron yarımadası, yəni Bakı, Sumqayıt, Xırdalan şəhəri və Abşeron rayonu və bir də regionlar. Aha. Deməli o vaxt Abşeron yarımadasında qiymətlər 1 kub metr içməli suya görə 35 qəpik. Tullanılan su xidmətləri 30 qəpik, yəni ikisi bir yerdə 50 qəpik idi. Regionlarda içməli su 30 qəpik, tullanılan su isə 15 qəpik, yəni ikisi bir yerdə 45 qəpik idi. Amma yeni qərara əsasən artıq fevralın 1-dən sabahdan içməli suyun tarifləri Abşeron yarımadasında 70 qəpik, regionlarda 60 qəpik, tullanılan su xidmətləri isə həm Abşeronda, həm də regionlarda 30 qəpik müəyyən olunubdur. Yəni 2 dəfə artım olub. Bəli, 2 dəfə artım olub. Suyun qiymətinin artması keyfiyyətə hansı dərəcədə öz təsirini göstərəcək? Əsas məqamlardan biri də budur. Ümumiyyətlə, bu deməli tariflərin artırılmasının əsas hədəfi elə istehlakçılara göstərilən xidmətin keyfiyyətinin yüksəldilməsinə hesablanıb. Yəni, mən sizə qeyd eləyə bilərəm ki, Azərsu Səhmdar Cəmiyyətinin maşin mexanizmləri parkı kifayət qədər, belə deyim, köhnəlib, qocadır.
Çünki bizim əsas texnikalarımız 2011-13-cü illərdə alınıb və bizim bu texnikalarda demək olar ki 24 saat işləyir. Yəni işçilər növbə ilə dəyişir, amma maşınlar növbə ilə dəyişmir. Həmin maşın gündüz növbəsində də xidmət göstərir. Həmin xüsusi texnika, ekskavator olsun, buldozer olsun, asfalt kəsən tam texnik olsun, onlar gizli növbəsində də işləyir. Və bunların yenilənməsinə ehtiyac var idi. Mən səmimi deyirəm, bu gün Ərazi Əhalisi Səhmdar Cəmiyyətinin regionlarda 14 rayonu var ki, həmin rayonlarda bizim adicə bir ekskavatorumuz yoxdur. Və biz orada qəza baş verəndə digər rayondan ekskavator cəlb edirik və yaxud da ki, Miras və Süsusatifar Səhmdar Cəmiyyətindən və yaxud da ki, kiray əsasında digər təşkilatlardan biz maşın mexanizmi cəlb edib həmin o qəzaları aradan qaldırırdıq. Eyni zamanda bu maşın mexanizm parkının belə deyim, köhnəlməsi, artıq tez-tez sıradan çıxması, bəzə görürsünüz ki, qəza var, bizim qəza birqadamız hadisə yerinə yollanır və həmin o hadisə yerinə yollanan maşın özü yolda xarab olur, qəzaların aradan qaldırılmasının, belə deyim, ara intervalı çox alırdı. Bəzən görürsünüz ki, o maşın mexanizm çatışmazlığından qəzanı 3 saatda aradan qaldırma olan qəza 5 saatda, 6 saatda çəkə bilirdi. Belə hallar baş verirdi. Bundan başqa Azərbaycan Səhmdar Cəmiyyətinin, yəni deyirsiniz, sonuncu dəfə tarif artımı bilirsiniz, 2016-cı mayın 15-i oldu və həmin tarif artımından sonra elektrik enerjisinin qiyməti, yəni Azərbaycan Səhmdar Cəmiyyətinin istehlak edilən elektrik enerjisinin qiyməti deməli 6 qəpikdən 9 qəpiyə qalxdı. Yəni bunun özü də bizim xərcləri artırdı. Ümumiyyətlə Azərbaycan Səhmdar Cəmiyyətinin bu günləri tarif artırmasında əsas hədəfi mənfəət əldə etmək deyil. Əsas hədəfi odur ki, Azərbaycan Səhmdar Cəmiyyəti, yəni xidmətin keyfiyyətinin yüksəldilməsi və əməliyyat zəruri xərcləri, əməliyyat xərcləri, elektrik enerjisi xərcləri, reagent xərcləri, mal materialdır, təmir olunan ehtiyacat bunların ardından qalxdı. Və kamil bir şey qeyd eləmək istəyirəm ki, bəzən görürsünüz ki, elə bir xətt var ki, il ərzində orada 5-6 dəfə qəza baş verib. Və biz o qəzanı aradan qaldırmaq üçün orada xəttin dəyişilməsi ehtiyac var. Amma maliyyə vəsaiti çatışmazlığından biz həmin o xətti aradan qaldırmırdıq. Yalnız ora xamut qoymaqla və başqa üsullarla onu təmir eləyib. İldə belə deyim, bir neçə dəfə təmir. Bu həm vətəndaşlara fasiləsiz, keyfiyyətli su xidmətinin göstərilməsinə öz mənfi təsirini göstərirdi. Həm bizim su itkilərimizin artmasına təsir göstərirdi. Mən səmimi deyirəm, bu günlər Azərsu Səhmdar Cəmiyyətinin belə deyim, balansında olan təkcə Bakı şəhərində 500-dən çox binanın zirzəmisində problem var. Təmirə ehtiyac var, amma biz bunları hamısını eyni anda həyata keçirə bilmirik. Yəni hissə-hissə niyə? Vəsait çatışmazlığına görə. Və mən qeyd eləmək istəyirəm ki, bu gün Azərsu Səhmdar Cəmiyyətinin balansında olan hardasa 3 milyard manatdan yuxarı balansımızda olan əmlak var, amma biz onların cari təmirinə vəsait ayıra bilmirik. Çox cüzi miqdarda vəsait ayırırıq. Yəni hansı ki onlar qasılmaz belə deyim, zəruridir ki, biz o qurğuları işlək vəziyyətdə saxlayaq. Yəni bəzi qurğularımız var ki, bizim yeni texnologiyanın əsaslanan qurulubdur. Onların bir belə deyim, xidmətində bir reqlament var. Hətta biz o reqlamenti əməl etməkdə çətinlik çəkirik. Çünki mütəmadi orada belə deyim, təmizləmə, nəsə cari digər işlər aparılmalıdır və mən qeyd eləmək istəyirəm ki, bu tariflərin artırılması, yəni Azərbaycan Səhmdar Cəmiyyətinin mənfəət əldə etməsinə, yəni mənfəət qazanmasına yox, sırf zəruri xərclərinin bağlanmasına və bu zəruri xərclər bağlanmaqla bizim abonentlərə istehlakçılara göstərdiyimiz xidmətin keyfiyyətinin yaxşılaşmasına hesablanır. Anar müəllim, izləyicilərimizin sualı var. Buyur. Və bizim Facebook ünvanımıza həmin suallarını göndəriblər. Bir izləyicimiz qeyd edir ki, artım 2 qat nəzərə alınıb və bu zaman az təminatlı ailələr də nəzərə alınıbmı? Çünki nəzərə alsaq ki, az təminatlı ailələr var və onlarda bu hansısa sıxıntı yarada bilərmi? Ümumilikdə bu tənzimləmə hansı prosesdə həyata keçiriləcək? Ondan başlayaq ki, bu günləri mən rəqəm səsləndirim sizə. Buyurun. Özümə götürmüşəm. Bu günləri Azərsu Səhmdar Cəmiyyətinin 1 milyon təxminən 540 min əhali abonentindən söhbət gedir. Bunların 37%-nin aylıq su istehlakı 3 manata qədərdir kamil. Bunların 21%-nin su istehlakı 3-5 manat arasında dəyişir. Təxminən 32%-nin istehlakı 5-10 manat arasında dəyişir. 8%-nin istehlakı 10-15 manatında, cəmi 2%-nin istehlakı aylıq suya çəkdiyi xərc 15 manat civarındadır. Və mən bir rəqəmdə qeyd eləmək istəyirəm ki, bu günlər Azərbaycanda deməli bir abonentin, bir ev təsərrüfatının belə deyək, su və ya tullantı su xidmətlərinə çəkdiyi xərc ortaylıq əmək haqqının təxminən 0,8% qədərdir. Yəni indiki tariflərlə. Və artımdan sonra təxminən bu olacaq 1,5% gedir. Yəni bu sözümü nəyə gətirmək istəyirəm? Yəni bu günləri gəlin səmimi etiraf edək, hamımız belə deyim, ailə sahibiyik, hamımız sudan, qazdan, elektrik enerjisindən, işıqdan istifadə edirik. Bu günləri hər bir ev təsərrüfatının ən az pul ödədiyi sudur. Mən burada rəqəmlər konkretini diqqətə çatdırdım. Yəni Azərbaycanda mən 2020-ci ilin yekunlarının əsasını deyim. Azərbaycanda əhali qrupu üzrə istehlakçıların orta aylıq su istehlakı ayda 12,5 kub metrdir. Yəni, biz bunda bugünkü tariflərinə çevirsək, eləyir təxminən 6 manat 25 qəpik, yeni tariflərinə hesablasaq təxminən 12 manat 50 qəpik civarında. Amma qeyd eləmək istəyirəm ki, Kamil, bu qiymətlərin dəyişməsi, yəni artması, özü bir istehlakda qənaətə gətirib çıxaracaq.
Yəni artıq insanlar var idi ki, suyu necə gəldi açıq qoyurdular. Mən şahid olmuşam insanlar var idi ki, heç krantın bağlanmırdı. Yəni suyun belə deyim tariflərinin kifayət qədər əl çatan olmağına görə. Və bilirsiniz ki, cənab prezident dəfələrlə su layihələrinin açılışında bildirib ki, Azərbaycanda su layihələri sosial layihələrdir. Bu gün də su layihələri Azərbaycanda sosial layihələrdir. Baxmayaraq ki, biz Bakı şəhərinin su təchizatını ən uzqar mənbələrdən, Oğuz Qəbələdən, Kürdən, Xaçmazdan, yəni şollar mənbəyindən gətiririk və uzaq məsafələrdə elektrik enerjisindən bir neçə pilləli nasoslardan istifadə eləməklə biz bunu həyata keçiririk. Amma yenə də kifayət qədər əl çatandır. Və dediyim kimi, yəni bir ailənin büdcəsində bu günləri su və tutulan su istehlakı orta hesablan 6 manat 25 qəpik təşkil edir. 6 manat 25 qəpik. Digər bir izləyicimizin də sualı var. Daha çox izləyicilərimizin sualı bundan bağlıdır ki, biz ödənişləri vaxtı-vaxtında eləyirik, amma nədənsə suyumuz vaxtı-vaxtında gəlmir, kəsilmələr olur. Bu nə vaxt problem aradan qaldıracaq? Mən bildirdim, kamil diqqətə çatdırdım. Yəni bu günləri bəli, bəzi ərazilərdə var ki, həqiqətən biz orada suyun fasiləsiz verilməsində ciddi çətinliklərlə üzləşirik. Həm o şəbəkələrin, xüsusən də bu günləri Abşeron yarımadasında istismar olunan şəbəkələrin 26% vətəndaşların özləri tərəfindən tikinti normalara uyğun olmayan çəkilmiş xətlərdir. Xüsusən də ətraf qəsəbələrdə, bağ məhsullarında yeni salınmış qəsəbələrdə. Bundan başqa Sovet dövrü tikilmiş hələ də istismar olunan və istismar müddəti başa çatmış şəbəkələr var. Bəli, bu şəbəkələrdə tez-tez qəzalar baş verir. Bu kimi hallar baş verir. Ümumiyyətlə mənbələrdə problem ola bilər. Elektrik enerjisi ilə bağlı, nasosların sıradan çıxması ilə bağlı, sitmələrlə bağlı. Kamil, mən qeyd eləmək istəyirəm ki, bu günləri bəzən görürsünüz bir qəza baş verəndə biz məcburuq ki, suyu mərkəzdən bağlayaq. Yəni hansı ki, həmin küçənin sitməsi olsaydı biz sitmədən bağlayıb həmin küçənin yalnız suz qoya bilərdik, o təmir aradan qalxana qədər. Amma bu günləri bizim o texniki imkanlarımız, vaxtı ilə maliyyə imkanlarımızın məhdud üzvətindən həmin ərazilərdə tam o sitmələrin belə deyim quraşdırmasını həyata keçirməmişik. Ona görə bəzi görürük ki, həmin o bir məhlənin su təchizatının fasiləsinə görə, qəzasına görə digər 3-4 məhlədə, 3-4 küçədə əziyyət çəkə bilir. Yəni belə hallar var və bu qiymət tənzimlənməsinin, yəni tariflərin dəyişilməsinin bir hədəfi də dediyim kimi, mən düşünürəm ki, əsas hədəfi də sırf yəni bu məsələlərdir. Yəni Azərsu səhmdar cəmiyyət tərəfindən göstərilən xidmətlərin keyfiyyətini yaxşılaşdırması, sıradan çıxmış xətlərin heç olmasa Azərsu Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına aradan qaldırılması. Bu günləri səhmi itirə bilir ki, Azərsu Səhmdar Cəmiyyəti daxili imkanları hesabına heç bir investisiya yatıra bilmir. Yalnız bizim su satışı və tutulan su xidmətlərindən əldə etdiyimiz gəlirlərlə yalnız cari əməliyyat xərclərimizi ancaq bağlaya bilirik və hətta bağlaya bilmirdik və dövlət büdcəsindən subsidiya verilirdi bizə. Subsidiya məsələsi ilə bağlı bir əmək, daha doğrusu bir izləyicimiz də yazıb bizə burada ki, Azərsu dövlət tərəfindən subsidiya alır. Alırdı, bəli. Alırdı və əgər subsidiya alırdısa, niyə bu problemlər zamanında aradan qaldırılmayıb, bu problemlərin aradan qaldırılması üçün suyun qiymətini artırıblar? O subsidiya sırf kəsirin bağlanması üçün. Yəni, satılan su əldə olunan gəlir, çəkilən xərclərin öhdəsindən gəlmədi. Kamil, bir məsələni qeyd eləmək istəyirəm. Ötən illəri cənab prezidentin sərəncamı ilə əmək haqqı 2 mərhələdə minimum əmək haqqı 130 manatdan 250 manata qaldırıldı. Təbii. Bu avtomatik bizdə əmək haqqının artımına gətirib çıxardı. Deməli, həm əmək haqqına çəkilən xərclər artdı, üstəlik bizim dövlət sosial müdafiə fonduna ödənişlərimiz çoxaldı. Yəni və plus dedim ki, elektrik enerjisinin tarifləri 2016-cı ildə tarif artımından sonra qalxmışdı. Biz yəni bu şəraitdə yəni fəaliyyət göstərirdik. Digər bir məsələ var Kamil. Bu günləri bizim vəsaitimiz olmadığından 227 min təxminən sayğazın istismar müddəti başa çatıb. Və bizim mütəxəssislərin bildirdiyinə görə aparılmış təhlillər monitorinqlə göstərir ki, təxminən biz orada 20% su itiririk. Yəni faktiki o sayğazlar artıq istismar müddəti başa çatıb keçən suyu tam uçota almır, tam qeydiyyat almır, abonentin xeyrinə işləyir. Yəni orta hesaba götürəndə 20% biz orada su itiririk. Bizim vəsaitimiz orada bu sayğazlaşma həyata keçirilir. Bu günlər Azərsu Səhmdar Cəmiyyətinin 230 min sayğazsız abonenti var və sayğaz olmayan yerdə də suyun çox böyük israfçılığı var. Yəni səmimi etiraf edək. Yəni bu insan ailə üzvlərinin sayına görə 3 nəfərdirsə bu stabil 15 kubun, yəni 7 manat 50 qəpik ödür. Hər ay o 75 manat su işlətsə də, belə deyim, 7 manat 50 qəpik ödəyəcək, su işlətməsidir. Ona görə, bax, bu sayğazsız abonentlərdə israfçılıq var. Qeyd eləmək istəyirəm ki, bu sayğazsız abonentlərin də böyük bir qismi bir nəfərlə qeydiyyatda arayış gətirir, asan xidmətdən və yaxud da ki, məhzli kamunal təsərrüfatından və biz məcbur bazada sistemində onu bir nəfər kimi qeydiyyat alaq. Anar müəllim, ümumilikdə az öncə də benzinin qiyməti qalxanda biz bir sıra artımların olacağı ilə bağlı müxtəlif proqnozlar var idi. Bu suda da özünü göstərdi. Amma burada digər bir məsələ var.
Siz az önce müxtəlif məqamlara toxundunuz, müqayisələri elədiniz 2016-cı ilə indiki artımı da müqayisə elədiniz. Amma bir beynəlxalq müqayisə də burada əsas vacib amil oynamalıdır. Çünki beynəlxalq təcrübəyə yiyələnmək lazımdır. Əvvəlcədən müxtəlif qərarlar qəbul edilərkən təbii ki, bizə yəqin ki, hansısa bir beynəlxalq müqayisələri eləyib, ondan sonra tarif şurası müraciət edirsiniz. Ümumiyyətlə, hətta biz müraciət edəndən sonra tarif şurası özü də bir araşdırma aparılır. Yəni təkcə bizim müraciəti əsas götürmür, onlar özləri də bir beynəlxalq qonşu ölkələri, MDB məkanı, postsovet ölkələrin, Şərqi Avropa ölkələrinin qonşu ölkələrimiz var. Türkiyəni, qardaş Türkiyəni müqayisə edirlər. Bu elə belə. Rəqəmlər var mı bundan bağlı? Rəqəmlər var. Mən deməli tariflər, ölkələrdə su və kanalizasiya xidmətləri üzrə tariflər. Məsələn, mən göstərirəm burada heç bahalı ölkələr demirəm. Türkiyədə bu günləri 90 sent 1 kub metr içməli suyun. Aha. Toplanan suların. Rusiyada 96 sentdir. Bu yəni dollar ifadəsi iləndir. Ukraynada 90 sentdir, Moldovada 71 sentdir, Belarusda 60 sentdir, Özbəkistanda 41 sentdir, Azərbaycanda 29 sentidir, Gürcistanda 22 sentidir. Və bugünə yeni tariflərdən sonra Azərbaycanda oldu 59 sent. Yəni 1 manat, 1.70 kursu ilə götürsək, məzənnəsi ilə götürsək, eləyir 29-dan 59 artıq. Və mən bir bu da müqayisəni eləmək istəyirəm. Deməli, bu Avropa Yeni Nəqron və İnkişaf Bankı tərəfindən aparılmış araşdırmalara əsasən su və tunlar su xidmətləri üzrə ailə gəlirlərinin ödəmə imkanları ilə bağlı müqayisəsidir. Yəni, bir ailə orta aylıq əmək haqqının neçə faizini, hansı hissəsini belə deyim, su və tunlar su xidmətlərinə xərcləyir. Yenə də başlayan müqayisə aparaq. Deməli, Qazaxıstanda, Astana şəhərində 1%. Tbilisi'də, Gürcistan'da 0.9%, Kiyev'də 1.8%, Moskva'da 2%, belə-belə bizim Türkiye'de 3.4%, Rumuniyada 3.8%, Azerbaycan'da isə 0.8% və bu artımdan sonra olacaq təxminən 1.5-1.6%. Yəni, bunların hamısı hesabatlar aparıbdır və üstəlik bir məsələdə qeyd almaq istəyirik. Yəni, səmiyyə tərəfəki bugünlər Azerbaycan su ehtiyatları Gürcistan'dan da qat-qat azdır, Rusiyadan da qat-qat azdır, Türkiyədən azdır. Bugünlər Azərbaycan, xüsusən də bugünlər Bakı megapolisinin yerləşdiyi, ölkə əhalisinin ən çox belə deyim, məskunlaşdığı, sənaye mərkəzi olan Bakı şəhəri. Ümumiyyətlə, şirin su burada yoxdur. Bakı şəhərini, Abşeron yarımadasında şirin su hamısı uzaq mənbələrdən gətirilir. Siz hesab edin ki, bugünlər İstanbul bir baraj tikib, ambar tikib, İstanbulun yuxarısında yağış sularını oradan yığır və oradan çox bir neçə kilometr məsafədən gətirib artıq şəhərə paylayır. Amma Azərsu Səhmdar Cəmiyyəti bugünləri 262 kilometr məsafədən Oğuz Qəbələdən, 160 kilometr kürdən, 180 kilometr şollardan su gətirir və çox pillər nasoslar. Və üstə gəl, Bakı şəhərdə bir forması, amfiteatr forması olması burada nasoslardan çox böyük istifadəni, elektrik enerjisindən istifadəni zərur edir. Anamən, izləyicilərin yenə sualları kifayət qədər də çoxlu suallar olacaq, hələ bir neçə gün davam edəcək. Təbii, istərdim bunları da biraz aydınlıq gətirək və xüsusən Qaradağ rayonundan daha çox yazanlar var, izləyənlər var və onlar bildirirlər ki, burada suyun həm keyfiyyəti çox azdır, eyni zamanda su boruları köhnəldiyindən onlara daha çox taxta müxtəlif vasitələrdən vururlar ki, mən sizə dedim, xamutlarla bağlayırlar ki, su bu faktdır, saf olmasın. Bu faktdır, ümumiyyətlə, bu tək Qaradağda yox. Bakının digər, hər yerində var. Həm Bakıda, həm də digər yerlərdə var. Bəli. Bax, bu problemlərin aradan qaldırılması istiqamətinə deməli, nə zaman işlərə start veriləcək? Həmişə işlər olur. Qiymət artımı buna konkret təsir edəcək mi? Qiymət artanda da, artmayanda da həmişə olur. Mən dedim, axı, çıxışımın əvvəlindəki, siz Bakıda yəqin gördünüz su çəkilişləri. Təbii. Biz 5000-dən çox binanın daxili kommunikasiya xəttlərini yenilədik, zirzəmidən keçən xəttləri yenilədik, dik dayaqları. Birisi ən çox müraciət gəldi ki, bəs bizim dik dayaqları artıq çürüyüb su basır evimizi. Biz onların hamısını pilləkən qəfəslərinə çıxartdıq. Eyni zamanda 53 şəhər və rayon mərkəzində görülən işlər, Neftçalı şəhərinə keçən çəkilən işlər. Yəni işlər dayanmır. Amma bəli, bu da faktdır ki, Sovet dövrünə istismar müddətini başa vurmuş bizim hələ sistemlərimiz istismar olunur. Və orada suyun axıntısını almaq üçün bəli, həmin o çiblərdən də istifadə olunur. Bu dünya praktikasında da belədir. Xamutlardan istifadə olunur. Amma bu qiymət dəyişikliyi bizə imkan verəcək ki, yəni hamısının birdə olmasa da mərhələlərlə biz bu işlərimizi həyata keçirəcəyik. Mən efirə gəlməmişdən qabaq bir müraciət var idi. Mən Binəqədi su kanal idarəsinin baş mühəndisi ilə danışdım. Dedi ki, müəllim, bəli, o xəttimiz mən deyir, hər ay o xəttin üzərində qəzar aradan qaldırım. Dedim, bəs bir müraciət var, vətəndaş deyir ki, demir o ki, xəttimiz tez qədər deyir, bəli, deyir, biz müraciət eləmişik, mal material alınsın ki, biz onlara, bu gün Azərsu Səhmdar Cəmiyyətinin su tikinti müəssisəsi, rayon su kanal idarələri, yəni o qəzaları aradan qaldıra bilir. Sadəcə imkan olmadıqda mal material tədarük edə bilmədiyinə görə biz onlardan kənarda qaldıq. Kamil bir məsələ deyim. Buyurun. Bax, son vaxtlar elə yəqin ki, bəlkə dinləyənlər olacaq, oxuyanlar olacaq. Neçə insan mənə müraciət edib ki, bəs bizim texniki şərt aldım, suyumuz çəkdilər, amma sayğac qoymadılar.
Bu günləri Gəncə Cihaz Qayırma Zavodu bəzən bizə sayğac vermir. Niyə onlara borcumuz yaranıb? Sayğac almışıq. Hə, borcunuzu yerinə sayğac vermirlər. Və biz də abonentləri sayğac yox, abonentlər necə sayğacı təmin eləməliyik? Və onlar hissəsi ödəniş eləyir ki, sonra hissəsi bizə sayğac versinlər ki, ən azı texniki şərt verdiyimiz, yəni vətəndaş müraciət edir ki, mənim sayğacım işləmir. Ən azı işləməyən sayğacları biz yeni sayğacların əvəz edə bilək. Kifayət qədər bizim belə çətinliklərimiz var. Mal materialla çətinliklərimiz var. Maşın mexanizmlərini satmaq elə vaxt olur ki, bizim anbar ehtiyatımız yoxdur ki, biz qəza olanda ona uyğun bir mal materialı avadanlığa aparaq ora belə deyim, yerinə qoyaq. Və vəzin görür ki, qəza vaxtı biz o mal göndərəndə sifariş verirkən bizə filan diametrli siyirtmə göndərin, biz tez bizə təcili lazımdır. Və keçirdiyimiz tenderlərdə bəzi görürsünüz ki, mal material tədarük edən şirkətlərin bir çoxu iştirak eləmək istəmir. Mən belə deyim, ötənlər 2020-ci ilin gəlirlər xərclər simetasında Azərbaycan Səhmdar Cəmiyyəti 17 milyon manat kəsirlə, yəni borcla keçdi. Kimlərsə biz borçlu qaldıq, büdcəyə borçlu qaldıq, mal verənə, belə deyim, material göndərənə borcu qalıb keçdik bu ilə. Yəni bunları aradan qaldırmaq üçün, xidmətin səviyyəsini yüksəltmək üçün, təsərrüfatın dayanıqlığını, belə deyim, fəaliyyətin davamlı davam etdirmək üçün heç bir tarif artırmağına müraciət edirik. İstərdim, qısa olaraq buna da cavab verək. Analoji problemlər 2016-cı ildə də mövcud idi mi? Həmişə. Azərsu Səhmdar Cəmiyyəti 2004-cü ildən yaranıb, bugünə qədər həmişə ziyanla işləmiş təşkilatdır. Azərsu Səhmdar, yəni Azərbaycanda suyun tarifləri, sosial tariflər olduğundan və dövlət həmişə bura sahəyə diqqət elədiyindən, həm investisiyalar bütün 100% dövlət hesabına maliyyələşdirilir və hətta bəzi dövlətlərdə subsidiya verildiyinə görə bu sahələrdə həmişə problem, bəli, belə daxili Azərsu Səhmdar Cəmiyyəti daxili imkanları hesabına investisiya yatıra bilmir. Hətta bəzən görürsünüz ki, bir kifayət qədər belə deyib, çox da böyük olmayan layihənin maliyyələşdirilməsində, qəzanın aradan qaldırmasında biz məcburuq ki, hökumətə müraciət edək, əlavə vəsait arzı biz layihələrimizi icra edək. Anar müəllim, mən sizə təşəkkür edirəm və ümid edirəm ki, işləriniz elə su qədər aydın olar, problemsiz olar. Bir daha studiyamıza gəldiyiniz üçün sizə təşəkkür edirəm. Qeyd edəyim ki, biz real intervuda suyun tarifinə edilən dəyişiklikləri müzakirə elədik. Qonağım isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılı idi. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.